Çakal, sən bura gəlmişsən ki, müalicə adıyla burnumu cəmaatın şəxsi məsələlərini sorasan, ha? Ayaz, sakit ol. Sən bildiyin kimi deyil məsələ. Necə deməsə, ha? Necə sakit ol? Necə fikirləşin? Görmürsən, bu səndən müalicə adıyla istifadə edir? Allah bilinə qədər qızıb, belə yoldan çıxarıb. Mən psixologam. Sevdanın həyatında travma yaradan hər şeydən xəbərim olmalıdır. Sizin isə məndən bu cür danışmağınız heç etik deyil. Biz küçədə deyilik ki, əlbəyəxə savaşıq. Burası həyə ocağıdır. Sizdən də məndən etik çərçivələr arasında danışmağınız əvvəl xaiş, sonra da tələb eləyirəm. Heç bir tip demir ki, gedib o yekə başlı cəmaatın ailəsinə soxasan. Ayaz, bəsdir. O həkimdir, psixologdur. Lazım gəlsə, məni narahat eləyən mövzularda ondan danışa da bilərəm. Bunun heç kəsə aidiyyəti yoxdur. Mənim şəxsi işimdir. Hə, Sevda? Deməli, bu sənin şəxsi məsələndir, hə? Yaxşı. Sənə bu psixologunla şəxsi məsələndə, şəxsi həyatında uğurlar arzulayıram. Amma oturub burada mənim qeybətimi eləməkdənsə, bir faydalı işlə məşğul olun. Heç kim sənin qeybətini eləmir. Sual verir, cavab verirəm. Hə, nə yaxşı, sual verir, hə? Sən bu psixologun məndən başqa sualı yoxdur, hə? Ancaq ayaz, ayaz! Haradan bilirsən? Güdürsən bizi. Nə bilirsin, hər gün mən ona hansı suallar verirəm? Özüm öz qulaqlarımla eşitdim. Nə istəsən bu qızın, hə? Nə qədər olar? Oturub burada ancaq məndən, bizim ailəmizdən soruşursan. Nə istəsən, görsən ki, sənə cavab verir, mənə çəkdə 48 olun, yapsın qıza! Bəsdir. Hər dəfə bir hörmətsizlik eləyirsən, danışmıram, suram. Amma bəsdir. Bəsdir mənim yanımda kimisə təhqir elədim, bəsdir. Mən icazə vermişəm. Raufa mən icazə vermişəm. İstədiyim mövzularda məndən sual soruşa bilər. İndisə səndən artıq dərəcədə xahiş eləyirəm. Çək, get. Gedim, ha? Yaxşı, Sevda. Yaxşı.
Yaxşı olar, git. Sen de biraz istirahat ediyorsan. Söz soklardan olsa da başımız ağrımır. Git bir işken say git. Yazıq düzdür də. Bütün günü gic-gic mahnılara qulaq asır. Nə dərs oxuyur, nə də bir iş görür. Hə, qız? Sənin nənəmi? Az sənlə deyil, hə? Çıxart da bunları qulağından da. Nə var, nə istəyirsən məndən? Az 5 saatdır səni çağırmıram, karsan sən. Görmürsən, musiqiyə qulaq asıram. Musiqiyə qulaq assan, hə? Bugündən sonra bax, bu zibillərlə sənin işin bitdi. Bu otaqdan da bayra addımı atmırsan Aysu. Sındır ayaqları bu, otur burada dərsləri bu oxu, işitsin sən məni. Xeyrola, türmədəyəm mən. Utanmırsan da sən, hə? Telefonda da mənə yalan danışırsan, hə? Sən kimlərə qoşulmuşsan, hə? Belə gecələr kafe, restoran gəzirsən, ay qız. Üzümə baxı, səninlə danışıram. Onsuz da mənə nə inanırsınız, nə də sözlərimə fikir verirsiniz. Hansı söz və fikir verəyə? Aysu, elədi güvə, elədi nə səndə? Bundan artıq nəyəcəksən? Babovun yanında da mənim dilimi qısa eləmsən. Mən sözlüyləm, görəm mən deyən yox, bax, babon deyənlər düz çıxır. Sən onu istəyirsən ki, tutub ikimizin də qoluna bizi bu evdən atsınlar, hə, bayra? Onu istəyirsən sən? Narahat olma, zavaş özüm çıxıb gedərəm. Atamla yenə başladı da gic-gic danışmağa. Sən belə öz başınasan da, hə? Sən bilirsən ki, ata o xəbər tutsa bu məsələdən, bizim ikimizi də tikə-tikə doğrayacaq, ə? Atam? Neçə müddət ərzində atam bir dəfə yazıb sənə, bir dəfə zəng eləyib öz qızına. Soruşur, nə yiyirəm, nə içirəm, haradayam, necə gəzirəm, dostlarım kimdir, ətrafım kimdir. Soruşur, Allah-ı şükür elə kəni baba var, ə? Gədə, o da sağ olsun. Ev verib, otaq verib. Birini eləyir, beşini də onun üstündən əlavə deyir. Sən bu dilləri haradan öyrənmirsən belə? Danışığına bax, ə, bunu nə? Nəysə də çıx get də, nə istəyirsən, ə, məndən, ə? Aysu, qızı... Eləmə, toxunma mənə! Ana qurban. Toxunma mənə! Aysu, qulaq az, sənə qurban. Çıx otaqdan, toxunma mənə! Aysu! Get də! Yaxşı, Aysu. Neynirsən, niyə cənnət bacı? Niyə qanı qarasan? Bir kəf deyiləm, sormaz. Oturmuşam da, neyim? Gətir, qızım, gətir. Allah şükür. Sağ ol, bala, üzün ağ olsun. Çaylar da gəldi. Yürəyim düşdü, yəsən də solmaz, xoşuvən sənə. Bəli, Rauf, doktor.
Rauf kimdi? Cennet bacı. Biz ben ne bileyim kimdi? Ben de sen kimdi? Ama Cennet bacı kim değil Rauf? Üf olmaz. Valla. Rauf kimdi? Rauf kimdi? Dedin ki ay Rauf doktor. Ben öyle dedim ama Rauf dedim ben yoksa doktor dedim ben. İşlemlerde narahat olurlar. Benden zeng gelip ben aktarırlar. Ne başı Allah sen sakla. Yaxşı, siz çayınızı için ben kalkım otağa işim var. Hara gelirse bu karif kanacak, geçen şakalatla çay içey. Ağzımızı şirin eləyək. Siz için ağzınız şirin olsun da benim otağda işim var axı ana. Ay kızım, işimizi görüp düşmüşüm de aşağı. Hara gelsen yine. Bak, benim yarımçık kalmış işim var idi otağda. İndi yarıma düştü. Kalkayım ben. Sen yine bu yüzü yesin aşağı. Gidim özüme çay getir. Solmaz. Ben içmiyorum. Gelin. İçim. Ben onsuz da bey açmışam. Vallahi istemiyorum. Ben değilsen indi sen çayını içeyim. Ne olacak? Aa, Cennet bacı ne danışıyorsun sen? Gene dilime dilime çıka. Ne çıka? Böyle dilime yara ne pay çıka. İyi sen de Cennet bacı. Dolanmışsan iyi meyli. Ben neyim? Dilime dilime ne diye. Diyelim yani ayrı adamın çay içinde, adamın diline diline. Az eşleşir de sen dilime. Yok iyi yok, özün iç. Az sağ ol, çay böyle olar. Dilime dilime çay. Sen ama yakışır sen de. Böyle olar da. Biz yedi berzen götürüp şikayetimizi geri çekilir, siz burada kakkıldaşırsınız. Mesaj yazıyor. Ne dert, ne dediğimi danıştım. Vakta az kalıp. Ne de düz demir ama, ha? Sen oğlunun uşağı ölüp sen burada deyip gülürsen, kakıldıysan burada. Ayıp diye. Sen haberin var yanına ne vaziyetteydi, ha? E soruşursan Reyhan'a necədir? Bilirsən vəziyyətini. Nə qədər olar eyni söhbətlər eləməkdən? Bəsdir də dayı. Bezdim mən bu söhbətlərlə. Güya bizdə hər şey əladır axı. Güya biz burada kef çəkirik axı, hə? Sənin xəbərin var ki, sənin ananın halı pisləşmişdi, hə? Fikirləşirdin ki, ona hər an nəsə ola bilər? Görürəm, görürəm. Vəziyyətinə baxanda elə hiss olunur necə halı dəyişmişdi. Tərsliyə baxı. Tərs kimi mən də həmişə gələndə nəsə bu evdə mübahisə oluruq. Gəlirəm sizin ailə üçün söz-söhbətlərinizə şahid oluram. Nə keç olmaz. Ailə qalıb bu gər yanmış gəlinlərin əlinə. Günah məndədir. Günah məndədir ki, mən o ərzəni götürdüm. Sən də dey, burada oturmuşsan belənsinə, kef çəkirsən burada. Xoşun gəlir Solmazın yanında bizi biabır eləməkdən? Güya Solmaz bilmirsiniz necə adamlarsınız? Hə? Görsən, görsən necə qızışdırıb göndərib üstümüzə? Kim qızışdırıb, nə deyirsən sən? Heç xəbərin var qızın vəziyyətindən? Heç bilirsən sən qıza neynəmsən? Xəbərin var? Ne deyir bu cümle? Ne güldü? Zehrimar cümle. Ne vakti yakınlaşırsan bana ne demersin? Vallahi hiç ne. Ne zannediyorsun iyi? De gör bana ne demersin? Aklınızı da bir soruşuram. Neyin vakti yakınlaşır?
Pula göre yazım. O gün gelende de dedi ki, pulun vaxtı yakınlaşıp gelip gelen yoktu. Bu ay da verebilmeyeceğim. Onu yazıp. Bu cürlünle pahı eledi. Silmiş doğru bütün borçlarını da. Birincisi olsa ne niye kafayı bu arasında harç ediyor? Sen o kafayı işlemişsen de. İkincisi de ben uşağım. Sen dediği edeyim. Kanım lak karaldı. Gezmeye değil sevesim kalmadı. Sonra giderim. Sana tapşırırım. Oyna bir kelime de kesmişsen. Üz verme ona. Dedim bakım sana. Bir sence oturup derdince gezeysen bunun. Ha? Adam kimse ne söz soruştum ki kıza ne olup? Sevinin de. Bayram eliyim. Bir de Reyhan'ın uşağı olmayacak. Kemran. Ne danışırsan sen ha? Necə yani Reyhan'ın bir de uşağı olmayacak? Yok sen eğer... Bizi incitmeyi istiyorsansa rahat olabilirsen ki biz onsuz da peşmanıq. Bütün olanlara göre ama daha böyle adamdan zarafat edemezler. Böyle şey zarafat ola. Sen ne danışırsan? Sana deyirəm həkim dedi. Necə nə həkim deyib? Hansı savadsız həkim deyib o söz, ha? Hansı dövrdə yaşayırıq? 21-ci əsr deyə? Bu dəqiqə ölmə belə çare verir. Bir uşağın olmağı, olmamağı nə deməkdir ki? Sevda dedi ki, uşağın olmaq ehtimalı çox azdır. Müalicə üçün də çoxlu pul lazımdır. Görsən, görsən bu ciğeri yanmış sevdanı yenə aləmi qatıb. Bilmir bizdən necə pul qoparsın. Bir yoluna fikirləşir də bunları necə soyum. Deyən görə yenə pul. Az görmürsən, fürsətdən istifadə edib aləmi qatır bir-birinə. Hamı da günah axtarırsan, bir öz səhvlərini axtarıb tapmırsan. Bir öz elədiyin səhvləri də baxda, ha? Nə istəyirdin sən o qızdan? İndi nə qədər pul lazım olur olsun, dünyanın pulu da olsa sən tapıb gətirəcəksən. Mənə maraqlı deyil. Bildin? Səndən xahiş eləməmişdi ki, sən Rəna'nı o vəziyyətə salasan. Brava, abala. Bəyəm mən Rəna'ya demişdim ki, göd özü pilləkənlən a. Hə? Öz ayağı sürüşdü, yıxıldı da. Mən neyim? Sən nətər adamsan? Mən sənə görə uşaq özünə həsrət qalmalıyam. Niyə yalan danışırsan? Heç olmasa sus da, sus. Hə, deyən görəyi. Bu nə xəstəlikdir ki, bunun müalicəsi yoxdur, hə? Mən özüm klinikaya gedərəm, başqa həkimlərlə danışaram. Görüm bu xəstəliyin bir çarəsi var, yoxsa yoxdur. Adam düz deyir də. Ola bilsin, Sevda gör ki, evdə ailəm qarşıb bir-birinə. Fürsət bu fürsətdir deyib, ailəmi o da biraz qatır bir-birinə. Get müalicə üçün, hardan tapırsan tap. Mənə maraqlı deyil. Pul gətir. Hardan gətirim? Mən işsiz güçsüz adamım. Pulum var. Hardan gətirim verim sənə o pulu? Oturmuşam evdə, pul kimdir mənə verən? Ay, evdə otururdun, bəs bu işləri niyə görürdün? Hə? Niyə elədin də bunu? Mənə maraqlı deyil, get hardan sizə tap gətir. Get qızıllarımı sat. Qızıl qalır. Hə? Ayaz tutulanda hamısını satdım da, hansı qızılı verim sənə? Mənə çatanda elə ağlayırsan da sən, hə? Haçan göy mənə çatanda sən nəsə eləmirsən ki? Mən bilmirəm ana. Reyhana bu evə gələndə müalicəyə başlayacağım mən. Get hardan istəyirsən pulu tap. Az, bu nə paltardı giymişsən Əynivə, hə? Hardan çıxartmışsan bu arvadın paltarını, hə? Yoxsa kişinin ürəyinə indi belə yol axtarırsan? Onun arvadın paltarlarını giyinməklə, mənə bax. Çox ümidlənmə ya, onsuz da səninlə 5 günlüydü. Sənin kimlər doldu küçələrdə. Get, tez elə bu paltarı soyun Əynivə, eşidirsən məni?
Nə qoyun kimi baxırsan üzümə, işitmirsən? Get paltarı soyun, çıxar qoy yerinə. Çıxarda bilmərəm. Niyə? Əhd eləmsən, hə? Sən bilirsən ki, qızı könül bilsə ki, sən onun anasının paltarını giymirsən, səni bilirsən ki, gözümü bir deşikdən çıxardar. Get paltarı çıxar, tez eləm. Aynur xanım, mən sizə nə pisliyə eləmişəm. Niyə mənim hər hərəkətimi söz eləyirsiniz? Azday, bundan artıq nə eləməlisən, ne sən? Bütün evdə xanımlığı almışsan, ne Əlibəyə, hökm eləyirsən, ne burada? Aynur xanım, mən Mədət müəllimə heç nə demirəm. İstəmirəm, mənə görə sizə söz deyilsin. Amma xahiş eləyirəm, siz də belə eləməyin. Ha, sən belə qudurmusan, hə? Sən belə qudurmusan, hünərin var. Bir kəlmə demə dətə. Sonra gör, səni mən nə günə qoyuram. Səni axırıncı dəfə deyirəm, çək. Get, bu paltarı soyun əynindən. Dedim, çıxarda bilmərəm. Ha, necə onu çıxarda bilmərəm nədir, hə? Yolun səni saçı başı. Dedim ki, sənə get, bu paltarı soyun əynindən. Çıxarda bilmərəm. Get, soyun bu paltarı. Bunu istirdin, hə? Rahatlandın? Mənə bax, çıçay. Hünərin var Mədətə bircə kəlmə de. Sənin bu başında bir dənə tük qoymaram mən. Gəlmə burdan! Heyəssiz! Necəsən? Necə hiss edirsən özünü? Kəmran hər şeyi danışdı. İşdəndən özümə gələ bilmirəm. Çox qorxuram. Qorxma. Əsas odur ki, həll olmadı. Amma demiş, bahalı müalicə idi. Düzdür. Bahalıdır, amma... Neynəmək olar? Əgər uşaq istəyirsiniz, sizə gərək pulu da tapasınız da. Əslində, burdan çıxandan sonra heç o evə getməyə fikrim yox idi. Amma indi bir an tələsirəm ki, tez çıxım o evə gedim. O cənnətin burnundan tökəcəm yəni. Yaxşı, yaxşı. Əsəbləşmə. Demişəm axı, sənə əsəbləşmək olmaz. Necə eləyir eləsin, hardan tapır tapsın, pulu tapmalıdır. Tapmazsa təzədən gedəcəm, polisə şikayət ərizəsi yazacaq. Rəna, sənə əsəbləşmək olmaz. Bir müddət stresdən uzaq dayanmalısın. Sevdə xanım, biz də o evdə yaşamışsınız da. O evin stresdən uzaq olan bir günü var. Nə cür adamsa, yəni, deyə bilmirəm, o boyda olanları onunla bacara bilmir. Ya gərək lal olasan, kör olasan, dillənməyəsən, görməzdən gələsən, ya da ki, nə bilim. Sildəxan, siz Ayazlan... Nə, yazdım mən, nə? Yəni ki, bir yerdə yaşayırdınız da, ayrılmağınız heç kəs inanmır. Yəni, mən də, işdə də, yəni, hamımız istəyirik ki, siz bir olasınız. Yazdım mən, biz boşanmışıq, Rəna. İnanıram ki, bu doğru qərardır. Yaxşı, sən dincəl, mən gedim. Sağ ol. Bəh, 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 nə qəşək yeməyi gəlir, nə bilirsiniz? Sənə 100 dəfə demişəm ki, gələndə səsimi çıxart da. Nə oğullar kimi astasda gəlirsən.
Şimdi ben cehennemi oğluma bir şey olar. Hardadır biz de o bəxt. Ne deyirsən az? Heç ne. Deyirəm vallahi yaman isti keçirik havalar. Elə bilirsən afətin yadımdan çıxır. Mən sənə başlasalaram afəti çölə atmaq nə deməkdir. Düzünə qalsa o mənim planım döyüldü. Hamısını fərd elədi. 40 dəfə dedim ki, lazım deyil, eləmə. Dedim etmə, eləmə, elədi, nə hayır. Hə, mən iş görsən, özün bilsən, mən səni nə qədər çox istəyirəm. Evi yaxsı olmaz. Sən də fərdən dalıca göndərəcəm, narahat olma. Nəmiş, gördün bayağı necə gedəni doldurub göndərmişdi üstümüzə. Gördüm. Deyirəm, Allah bilə o uşaq söhbəti var ha. O da yalandı, heç ilə bir söhbət yoxdur. O zəlbəttə yalandı. Qalıb neynəsin də? Birləşib o ciyəri yanmış sevdan ha. İstəyirlər məndən pul qoparsınlar. Allah vurmuşdu oraya ananı ki, mən ona pul xərcləyim. Belə yıxılıb ölə ya, bir qəpiyə verməm. Xərc demə. Belə qoy ölsün. Ölsün. Yalansa gerçək olsun. Yalan heç darıxma sən. Mən deyim, gedəcəm də klinikaya. Həkimlərlə özüm bir-bir danışacağım. Görün, belə bir söhbət var yoxsa yoxdur. Səndən nigar anam, mən səni qoyub gedə bilmirəm. Mənə bax, qoyub getsəm sənə problem olmaz ki. İşi yox, gedişində məşğul. Heç nə olmaz mənə. Yaxşı. Sən də mənsiz. Hər ikisim, get, get. Nəmiş? Mənə bax. Hayır, bu nə Rauf məsələsi idi, hə? Ayan Raufdur da, Allah bəndəsidir. Bu həkimdir, bizim klinikada işləyir. Nə var ki burada? Sən də ki, bu hakim üçün də mənə cavab verməyə adım axtarsan, hə? Geyim ki, inim mən, gedim, gedim. Get, get. Alo? Alo, bir də salam. Nərinə xanım, bayaq yenə yığdım sizi, cavab vermədiniz. Deyəsən, nəsə olmuşdur? Hə, bayaq elə əlimdə çaydağı neşnəysə, hə? Nərinə xanım, bugün işə gələcəksiniz. Sizinlə çox ciddi bir məsələ barəsində danışmaq istəyirəm. Ciddi məsələ? Hə, elə işə gəlirdim mən, gəlirəm, gəlirəm. Hə, lap yaxşı, gəlin danışaq. Hələlik. Alo. Zəhir Maralo, bayaqdan telefonu niyə açmırsan? Bura bax az, mədətə nə demirsən ki? Zəng eləyib mənə deyir ki, çiçəklə əlaqəni kəsin. Güldü xala, valla mən heç deməmişəm. Sən mesaj yazanda özü gördü. Mən də qorxumdan yalandan dedin ki, pula görə yazmırsan. Azar mesaj oxudu, telefonu yanında saxladı. Mən belə başa düşdüm ki, sən mədətlə danışa bilməmsən, eləmi? Mən sənə demədim, tez bir vaxtda bu məsələni həll elə. Elə söz açılmışkən, niyə yalandan başqa söz deyirdin ki? Güllü xala, valla qorxumdan deyə bilmədim. Amma fürsət tapan kimi deyəcəm. Güllü xala, nə olar, narahat olma. Elə hər dəfə nəsə danışmaq istəyirəm, bir problem çıxır. Mütləq danışacam onunla, narahat olmayın. Mən narahat deyiləm, ay yazıq. Sən öz qeydinə qal. Mən səndən ötürü narahatam. Bilirsən də nə edirəm, mən bilmirəm. Nə edirsən elə, tez bir vaxtda bu işi həll elə. Yoxsa özün bilirsən də nə olar? Güllü xala, mən...
dediğim gibi bu meseleni halledeceğim ama siz bana biraz vakit verin ne olur. Hayır şey diyorum, biraz vakit verin. Bu hafta işi hallele kurtardı gitti. Thank you.